Hamıya salam, New York'da Azərbaycan mədəniyyətinə həsr olunan klassik konsert keçirilir. Bu konsertdə bizim milli bəstəkarlarımızla yanaşı bir çox dünya üzrə popülər bəstəkarların da əsərləri səslənəcək. Bugünkü konsertin adı Azərbaycan multikulturalizmidir. Bildiyimiz kimi Azərbaycan çox millətli dövlətdir və əlbəttə onun mədəniyyəti də çox rəngarəngdir, multikulturaldır. Bu konsertdə Azərbaycan musiqisi səslənəcək, Azərbaycan bəstəkarlarının əsərləri və Azərbaycan milli musiqisi səslənir. Və qeyd eləmək istəyirəm ki, Azərbaycan milli musiqisi tarda və kamançada Amerikalı Jeffrey Verbock tərəfindən səsləndiriləcək. Mənim marağım Azərbaycan haqqında il 1973-cü ildə belə başladı. Çünki sizin muğaminiz eşitmişəm ilk dəfə. Mən Los Angeles-də yaşmışam o günlərdə. Orada bir qoca adam var idi. Onun adı Zvulun Avşalamov. Onun Dərbənddən gəlib. Onun təsadüf kimi biz tanış olduq Los Angeles-də. Orada gördüm ki, bu çox maraqlı müzikə, dərin hiss gəlir. Ona görə mən öyrətmək istəyirdim ondan. Yavaş-yavaş əlaqə başladı. Çox illərdən sonra sizin dilinizdə başladım danışmağa. Xüsusi muğam. Yəni, Azərbaycan musiqi çox-çox növ var, ya variant var, çox var. Ancaq muqam, xüsusi muqam mən diqqət verirəm.